Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları üzrə Ali Komissarı Michel Bachelet dövlətləri sürətlə genişlənən pandemiya ilə əlaqədar olaraq həbsxanaların və digər məhdud yerlərin təhlükəsizliyini qorumağa dəvət edib. Mövzu ilə əlaqədar Twitter'dan video mesaj paylaşan Michel Bachelet həbsxanadakı izdihamın azaldılmasının vacibliyini vurğulayıb. Ali Komissar həmçinin pandemiyanın həbsxanalarda, habelə qocalar evi və psixiatrik xəstəxanalarında daha sürətli yayıldığına diqqət çəkib. Bir çox ölkələrdə istintaq təcridxanalarında məhbusların sayı həddən artıq çoxdur. Bu isə təhlükəlidir deyən Michel Bachelet, hökumətləri və müvafiq qurumları həbsxanalardakı insanların sayını azaltmaq üçün təcili tədbirlər görməyə çağırıb.